Damla Nəşriyyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 91, sual 10. Bu sualımız şifrələr bölməsinə aiddir. Bizə nümunə üçün 5 hərfdən ibarət bir söz verilmişdir. Bu sözün tərkib hissəsi olan hərflər şəkillər vasitəsilə ifadə olunmuşdur. Bizdən tələb olunan nümunə üçün verilmiş bu şəkillərə və hərflərə baxaraq aşağıdakı sözün qarşılığı olan 5 şəkli müəyyən etməkdir. Bizim edeceğimiz ilk iş bundan ibarətdir ki, gördüyünüz kimi birinci, üçüncü və beşinci hərflər eynidir. Ona görə də şəkillər də birinci, üçüncü və beşinci şəkillər eyni olmalıdır. Bəndələ baxsaq, görərik ki, A bəndində uyğunluq pozuldu. B bəndində birinci, üçüncü və beşinci şəkillər nümunədəki kimidir, uyğunluq gözlənilib. Həmçinin C bəndində də birinci, üçüncü və beşinci şəkillərin tələbə ödədiyini görürük. Amma digər tərəfdə görürük ki, nümunə üçün verilmiş sözdə ə hərfi 2-ci, i hərfi 4-cü yerdədir. Digər sözdə isə bu dəyişikdir. Yəni, i hərfi 2-ci yerdədir, ə hərfi 4-cü yerdədir. Deməli, çeyrək şəkli 4-cü yerdə olmalıdır, digər şəkil 2-ci yerdə olmalıdır. İndi isə biz bəndərə baxırıq, görürük ki, B bəndində uyğunluq gözlənilməyib, çünki B bəndində verilən bu şəkillər ardıcıllığı nümunədəki kimidir. Bu doğru deyil. C bəndində isə bizim qeyd etdiyimiz kimi şəkillər öz yerini dəyişib, deməli doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.